İyulun 24-də Azərbaycan Kickboxing Federasiyasının dəstəyi Olimpiya Peşəkar Döyüş Klubunun təşkilatçılığı ilə Olimpiya Döyüş Liqası keçiriləcək. 60 kickboxçunun qatılacağı liqada qaliblərə 30 kəmər təqdim olunacaq. Olimpiya Peşəkar Döyüş Liqasının məşqçisi İsmət Ağazadə yarışın məqsədindən danışıb. Əsas məqsəd bu yarışı keçirməkdə gənclərin arasında kickboxun inkişafını etdirməkdir və narkoman gənclərimizin, cavanlarımızın narkomaniya qarşı mübarizəsini aparmaqdır və vətənpərvərliyi ruh yüksəkliyini artırmaqdır gənclərimizin arasında. Azərbaycan Kickboxing Federasiyasının hakimi Aydın Ağabəyov yarışın qaliblərinin gələcəkdə ölkəmizi beynəlxalq arenada təmsil edəcəyini söylüyüb. Olimpiya İdman Klubunun bu peşəkarlar arasında idmançıları yetişdirmək və bu yetişdirdikdən sonra bu idmançıları beynəlxalq arenaya çıxarmaq. Yəni klubun ilk yarışıdır. Çox gözəl təşkil olunub. Kəmərlər təyin olunub. Birinci və ikinci yerlərə kəmər və medallarla təmin olacaqlar. Və biz də bu döyüşləri tam ədalətli idarə edəcəyik ki, xüsusi peşəkar idmançıları seçək federasiyamız üçün və klub üçün və onları beynəlxalq arenada təmin edək yarışlarda, yəni onlar bir dəstək olaq ki, onlar beynəlxalq arenaya çıxsın. Qeyd edək ki, Olimpiya Döyüş Liqası çərçivəsində 30 qarşılaşma keçiriləcək. Ən maraqlı 6 döyüş CBC Sportla idman sevərlərə təqdim olunacaq.